Sabahın xeyir Azərbaycan. Sabahınız xeyir olsun əziz tamaşaçılarımız. Elə 3-cü saatımızdayıq. 3-cü saatımız davam edir. Xatırlayırsınızsa 1-ci saatımızda sizə qonaqlarımızı anons eləyəndə dedik ki, bugün qonağımız çox istedadlı rapper, eyni zamanda da həm də ssenarist Orxan Zeynalı olacaq qonağımız. Orxan bəy artıq efirimizdədir, studiyamızdadır. Xoş gəlmisiniz. Şadıq sizi görməyə. Necəsiz? Çox yaxşı, əlayam. Çox gözəl. Orxan, adətən saat neçə doyanırsınız səhərlər? Fərqli olur, amma 8-9-dan gec çalışıram, ayılmayayım. Aha, yəni o qədər də çətin deyil, gecin üçün tezdən oyatmaq. Soruşmaq istəyirdi ki, nə dərəcədə yuxusuz yoxsa, yox, rahat söhbətə başlaya bilərik də. Orxan, sizin musiqi hekayəniz ümumiyyətlə nə vaxt, necə başladı? Mənim musiqi hekayəm belə özümü tanımağa, dərk eləməyə başlayandan başladı. Təbii ki, daha çox dinləyici olaraq və İlk vaxtlardan da janr olaraq rap məni cəlb eləməyə başlamışdı. Üzr istəyirəm, bu hansı yaş aralığı idi? Çünki insanların əgər özünü tanıması da yaşa görə dəyişə bilir bəzən, fərdi olur. Mən, yəni, Tupakın kasetini alanda 9 yaşım var idi, belə deyək. Və paralel olaraq təbii ki, Azərbaycan rapi də artıq onda inkişaf edirdi və onlara da qulaq asırdım. Bu janr məni daha cəlb edirdi, yəni məhz musiqin üzərində net şəkildə, biraz bir balaca agresiv notlarla sözlərin deyilməyi. Amma elə o vaxtlardan da bu formatın içində biraz lirik notlar axtarırdım. Yəni, o agresiyanın içində daim daha belə hisslərə bağlı sözlər və musiqilər axtardım. İstər xarici mahnılarda olsun, istər yerli ifaçılardan olsun. Belə-belə də artıq 17-18 yaşa çatanda qrup yaratdıq, onunla fəaliyyətə başladıq, hostla birgə. Onun danışacaq elə maraqlıdır. Amma artıq mən düşünürəm ki, mənim tam olaraq öz musiqimlə vəhdət yaratmağım haradasa gəldi 28-29 yaşıma rast gəldi. Yəni, o vaxta kimi də mahnılar var idi, bəziləri kifayət qədər populyar idi. Amma tam olaraq İndi də dinləyəndə özümü hər sözümdə, hər sətrimdə gördüyüm mahnıları daha çox baxıram ki, 2018-19-cu ildən etibarən, yəni bir növ 40-cı paralel yazılandan bu yana, yəni yaracılın iki yerə bölündü o mahnılar və ondan sonra artıq başlayan mahnılar, yəni onların popülarlığından asılı olmayaraq, mən daha çox orada özümü tapmağa başladım və böyük konsertlər verəndə də görürəm ki, bu dinləyici auditoriyasının formalaşmasında, belə möhkəmləşməsində. Çünki dinləyici çox adamda var. Yəni, hamı mahnı buraxır, yaxşı mahnılar çoxdur. İnsanlar dinləyir, yəni baxış sayılana baxırsan ki, kifayət qədər yuxarı rəqəmlər var. Amma insanların saatlarla gəlib növbədə dayanıb sonra konsertdə iştirak eləmək biraz fərqli məsələdir. Və orada görürəm ki, məhz bu mahnıların hansı ki, böyük auditoriyada bir vəhdət yaradır, empatiya hissi oyadır. Onlar daha çox bəli 2018-19-dan bu tərəfə başlayır. Orxan, siz dediniz ki, 9 yaşınızda Tupakın kasetini almışdınız. Ümumiyyətlə, musiqi məktəbinə getmişdinizmi? Hansısa alətlərlə məşğuldunuzmu? Yox, musiqi məktəbinə getməmişəm və bu rap bir balaca əsasən də o illərdə musiqiyə bir paralel bir janr kimi gedirdi. Çünki daha çox, ümumiyyətlə, bu rap özü sampling üzərinə yaranıb. Yəni, cazdan, funkdan, yəni, sampollar götürürsün. Sanki improvizə üzərindən daha çox yaranıb. Bəli, yəni ki, musiqini hansısa formada həll edirdilər, belə deyək ki, sözü üstünə qoysunlar, fikirlərini çatdırsınlar. Mən də sadəcə dinləyirdim. Bir məqam maraqlıdır, Orxan. Siz az əvvəl hostdan danışdınız. Mən xatırlayıram, az əvvəl həmkarımla da danışdıq. 2007-ci ildə mən 7-ci sinifdə oxuyurdum və o illər mənim sinif yoldaşlarım neçə yaşlar olacaq? 13-14 yaşlı qızlar, oğlanlar, onlar sanki ağılını itirmişdir. Böyük bir dalga idi doğrudan. Bir inqilab idi. Bəli, bir inqilab idi. Sizin yazılan sözlər, musiqi sözlər hamıya təsir eləmişdi. Az yaşdan, böyüyünə qədər. Mən xatırlayırdım, insanlar aralarında bürünürdülər. Siz 4 nəfər idiniz, kimsə məsəl üçün bir solistin tərəfində idi, kimsə digərinin. Çox maraqlı idi ki, siz sanki o dövrdə bütün insanları öz musiqinizə kökləyə bilmişdiniz. Bu kimin ideyası idi, necə yaranmışdı? Heç əvvəldən bu qrup yarananda bu qədər uğurlu olacağını, inqilabi olacağını düşünürdünüzmü? Biz yəni bunun üzərinə bir plan qurmurduq. Sadəcə Yəni, bir dost ortamıydıq və düşünürdük ki, nəsə eləmək lazımdır və bunun üçün çox yaxşı alət rap idi. Çünki rapə başlamaq
yəni başlamaq daha az istedad tələb edir ilk vaxtlarda. Heç bir alətdə ifa eləmirsən, vokal, ciddi vokal tələb olunmur. Amma başlamaq bir şeydir, davam edib uğur qazanmaq başqa məsələdir. Orada artıq təbii ki, ciddi komanda işi, bizdə hər üzvün öhdəliyinə düşən işlər var idi. Ümumiyyətlə, o üzvlərdən də əlavə çox böyük komanda var idi. Ətrafımızda 20-30 nəfərlik heyət var idi ki, bütün konsertlər, bu mörçlər, köynəklər filan hamısının hazırlanmanda hamı bir yerdə iştirak edirdi. Yəni, o bir məqam hətta olurdu ki, kontroldan çıxırdı. Çünki indi, məsəl üçün, popülarlığın ölçü meyarları var da. Instagramda nə qədər izlənmə, YouTube-da baxış sayı və s. O vaxt o şeylər yox idi. Yəni, sən nə qədər insan tərəfindən tanındığını təxmin edin. Alət yox idi. Yox idi alət, doğru. Bəli. Yəni, aslında saytda sənin mahnın 2000 dəfə endirilib, o sənə heç nə demir də, yəni 2000 nəfər, okey. Amma sonra konsert eləyəndən sonra biz başa düşdük ki, çox böyük axın var küçələrdə və bir məqamətdə gəlirdik ki, o köynəkləri bizi tanımayan adamlar da geyinirdi, sadəcə dəb olduğu üçün. Divarların üzərində boyalarla yazılar filan. Hətta belə deyim ki, biraz zaman keçdikcə biz artıq fəaliyyət bitirdikdən sonra, hamı solo kariyerə başlayandan sonra biz görürük ki, yəni illər keçib, amma hələ də danışılır və biz sanki üstündən zaman keçdikcə o vaxt bu host fenomeninin nə qədər böyük olduğunu zamanla başa düşməyə başlayırıq. Artıq bu ölçü vahidləri formalaşandan sonra, bu alətlər çıxandan sonra görürsən ki, cəmi 5 il fəaliyyət göstərən qrup dağılmasından 12 il keçsə də hələ də danışılır, hələ də müzakirə olunur. Yəni, onda onu başa düşmək biraz çətin idi. Yəni, biz belə qapalı bir öz həyatımızı yaşayırdıq. Küçədə kimsə tanıyırdı filan, amma hansısa bölgələrdə, xaricdə yaşayan Azərbaycan, onların heç bir kontakt yox idi, çətin idi yəni. Bir söz olaraq deyirlər, o dağın zirvəsində dayanıb nə qədər hündürdə olduğunu bəzən görə bilmirsən. Gərək ki, mütləq ki, onu uzaqdan baxarsan ki, nə qədər yüksəklikdədir. Yəqin ki, bu suallarla çox qarşılaşmışsınız, bəlkə də çox cavablar vermişsiniz. Tam səmimi deyirəm, mən cavablarınızı bilmirəm və cavabın nə olduğunu bilmirəm və əminəm ki, mənim kimi bilməyənlər də var. Bu qədər sevilən, bu qədər inqilabi bir hərəkata çevrilmiş bir qrupun sizcə ömrü niyə bu qədər az oldu? Biz başa düşdük ki, bir məqam artıq çatdırmaq istədiyimiz fikirlər var idi. O fikirlərin hamısını dedik və bunu artıq hansısa formada biznesə çevirmək istəmirdik də ki, yəni standart musiqi qrupu yazır, konsert verir, pul qazanır və bununla bitməsini istəmirdik. Çünki biz bunları başlayanda qəti şəkildə belə fikirlərimiz yox idi, 17-18 yaşımız vardı. Amma artıq özümüz daha çox yaradıcılığa meyl edirdik və o fikirləri bir qutu kimi qoyduq muzeyə, belə sonradan anlaşılan kimi. Və o orada qalıb və bəzən insanlar deyir ki, siz niyə davam eləmədiniz, niyə əlavə nəsə yazmadınız. Yəni, biz artıq nə varsa, nə demək istəyirdiksə demişdik və o deyilən sözlərdə hal-hazırda da, YouTube-da da, musiqi platformalarında da, hamısında var. Və biz sonradan artıq solo olaraq, çünki o vaxtın yaxından izləyənləri, dinləyənləri yaxşı bilir ki, son dönəmlərdə artıq hamı solo yazırdı və bir növ qrup əslində 5 ildən də az fəaliyyət göstərib. 2007-də başladı. Artıq 2009-10-da biz qrup kimi artıq fəaliyyət göstərmirdik. Daha çox hər kəs solo mahnılar yazırdı. Və düşündük ki, yəni bunu belə pərakəndə formada davam etdirməkdənsə, sadəcə bir label-a çevirmək, production-a çevirməkdənsə, hətta o vaxt ideya var idi ki, host production kimi davam edək. Amma düşündük ki, o sözü elə saxlayaq. Sadəcə belə tarixdə, yəni necə başlamışdısa elə də qalsın. Ki zaman da göstərdi ki, o çox düzgün qərar idi. Əslində, hə. O daha yaxşıdır. Orxan, biz hostda keçmişə toxunduq. Maraqlıdır ki, hal-hazırda Orxan Zeynalı nə ilə məşğuldur? Yaradıcılığı necə gedir? Nə üzərində çalışır? Mən hal-hazırda sırf olaraq yaradıcılıqla və musiqi ilə məşğulam. Və demək olar ki, bu dəqiqə başqa fokus olduğum heç bir şey yoxdur. Son bir il, son iki il hətta çox produktiv keçib böyük konsertlər, bir albom buraxmışam, müxtəlif sayda kliplər, mahnılar çıxıb və hal-hazırda böyük konsertlər bitdi və bir balaca fasilə dönəmində. Üzrəm, Gəncədə bir qədər öncə konsert verdiniz, sonra Bakıda deyəsən opera studiyasında. Bakıda Əl Oyunlar Sarayında keçmiş. İndiki Bakı İdman Sarayında böyük 4000 nəfərlik konsert verdik. Opera Balet Teatrının kamera orkestri ilə birgə bir konsert verdik. O mənim çoxdankı arzum idi, təxminən 6-7 il idi ki, mən müxtəlif ifaçılarda, daha çox ruslarda görürdüm ki, bu alternativ janrı rock rapi orkestrindən bir yerdə eləyirlər. Bakıda yox idi. V2 qrupunda mən bunu görmüşəm. B2 da var idi, bəli, Noise MC-də var idi, Basta da var idi.
Və mən bunu çox eləmək istəyirdim, amma o vaxt heç ağlıma gəlmir ki, nə vaxtsa böyük auditoriyada konsert verərəm. Çünki bunlar çox böyük zəhmət, böyük xərc tələb edən layihələrdir. Bu həmin konsertin görüntüləridir. Bəli, bu Bakıda olan konsertdir. Bəli. Nə qədər tamaşaçı var dediniz? 4000? 4000, bəli, təxminən. Orxan, çox maraqlıdır. Adətən reperlərin tipik bədən dili hərəkətləri və bir də geyim üsulları var. Amma səhnədə sizi adətən kostyumla görürük. Yox, bu məndə əslində birinci dəfə idi kostyum idi. Hətta konsertin birinci tamaşaçılarımız yazıb ki, nə ilə əlaqəlidir kostyumla ifadə etməsi? Sırf bu konsert üçüncüsü, o başqa, digər konsertləriniz olmuyor. Yox, olmuyor heç vaxtı. Burada da konsertin ilk hissəsinə... Günaha deyir, yazarın boynuna. İlk hissəsinə kostyumla çıxdım. Çünki orkestrla birgə ifa idi. Düşündüm ki... Dress kodu tamamlamaq lazım, hə? Balaca bir dress kodla eləyəm və tamaşaçılara maraqlı oldu. Yəni, mən elə heç kim gözləmirdi. Amma ikinci hissədə artıq içimdəki Orxan üzə çıxdı və mən qayıtdım öz sərbəst idman geyimimə. Bu layihəni həyatda biz təxminən 7-8 ay üzərində işləyirdik və çox istəyirdim ki, böyük bir məkanda tam olaraq işıqlandırma, ekran sistemi, hər şey. Yəni, sanki xaricdən kimsə gəlib konsert verilmiş kimi bir görüntü yaradaq, çox peşəkar səviyyədə eləyək. Yəni, çox çalışdıq və görüntülərə baxanda başa düşürəm ki, yəni, məncə alınıb, yəni, yaxşı alınıb. Yəni, öz müziklərində bunu həqiqətən də etmək olur. Bəli, eləmək olur. İstəyəndə olur. Tamaşaçılar sağ olsunlar ki, dəstəkləyirlər, yəni, kütləvi şəkildə konsertə gəlirlər, bilet alırlar və biz də bunun qarşılığında, yəni ki, yaxşı bir... Orxan, bilirik ki, siz eyni zamanda da iki ölkəyə yaşayırsınız. Həm Azərbaycan, həm Amerika. Maraqlıdır ki, sizin üçün hər ikisinin həm üstünlükləri, həm də çatışmayan tərəfləri nələrdir? Bir-birindən fərqli olaraq, bax, Amerikada nəyə görə özünüzü Azərbaycan nisbətən daha yaxşı hiss edirsiniz və Azərbaycanda nəyə görə özünüzü Amerikaya nisbətən daha yaxşı hiss edirsiniz? Bu, əslində, iki ölkəni müqayisə eləmək həqiqətən çox çətindir. Çünki, təbii ki, yəni, Amerika çox böyük bir ölkədir dünyanın, yəni, hal-hazırda. Yəni, son uzun müddət, son 100 ilə yaxındır ki, dünya lideri sayılan bir ölkədir və yeni müstəqilliyə də etmiş balaca bir Azərbaycan var. Bir çox şeydə müqayisə eləmək qəti şəkildə düzgün deyil, amma mənim üçün o böyük bir ölkənin, böyük bir şeyin parçası olmaq çox böyük bir məktəb oldu və mənim həyatım, düşüncələrimin dəyişməsində çox böyük rol oynadı. Neçənci ildən? 2016-cı ildə bəli, mən ora köçdüm və indi hətta mənim çünki xarakterimin güzgüsü daha çox yaradıcılığımdır və yaradıcılığımdakı dəyişikliklərə baxanda görürəm ki, mən 2019-dan, 20-dən bayaq da qeyd elədiyim kimi baş verən o dəyişikliklər daha çox orada keçdiyim məktəbdə də belə deyək. Update yerinə çevrildi, yenilənmə yerinə çevrildi. Çünki Bakıda artıq bir növ, bir durğunluq var idi mən şəxsən öz xarakterimdə. Gördüm ki, yerimdə addımlayıram, heç nə baş vermir. Ora getdim, orada belə, yəni ki, sən heç kimsən burada uzun illərdir musiqi, yəni az çox tanınmışlıq var idi. Orada sən heç kimsən və hətta heç nəsən, yəni sıfırdan nəsə əldə eləməyə çalışmaq və yaşım da artıq yəni, 27 idi, yəni mən 18 yaşda getməmişəm. Bu mənə çox şey öyrətdi. Bir növ insan özü-özünü də tanıyır ki, sən hansı məqamlarda necə olar, necə rəftar edərsən. Amma indi yenə də gedib gəlirsiniz Amerikaya, yoxsa artıq vətəndəsiniz? İndi son dövrlər, bəli, bir çox səbəblərdən daha çox Azərbaycanda oluram. Çünki 2022-də mən 6 il aradan sonra ilk dəfə gəldim. Onda da ailə vəziyyəti ilə bağlı məsələ var idi. Gəlmişdim, yəni heç bir konsert falan verməkdə planım yox idi. Sadəcə dostlarım təkid elədi. Biz kiçik bir konsert vermək istəyirdik, sonra hər şey kontroldan çıxdı. 40-cı paraleli... Birinci konsert, bəli, mən düşünürdüm, 1700-1800 nəfər adam gələr, 6500 adam gəldi və ondan sonra... Əslində nə yaxşıda ki, qayıtdı sən, yoxsa rastlaşmayacaq? Yəni, mən onsuz da çox istəyirdim Bakıya gəlmək. Vətən, vətəndir də. Bakıya gəlmək çox istəyirdim və hətta sadəcə sənədimi gözləyirdim. Yəni, orada altında konsert və bu məsələlər yox idi. Sadəcə hər şey orqanik şəkildə baş verdi və yəqin ki, hər şeyin öz vaxtı var deyirlər. O da mənim üçün də yəqin ki, keçərli. Son bir dəqiqəmiz qalıb. Çox üzr istəyərək. İyunun 5-i, bir neçə gün sonra iyunun 5-i növbəti yubileyinizi qeyd edəcəksiniz. 35 yaşınız tamam olacaq. Nə ifadə edirsiniz üçün doğum günləri? Fürsətdən istifadə edərək indidən təbrik edirik. Çox sağ olun. Doğum günü mənim üçün heç vaxt xüsusi bir əhəmiyyət daşımayıb. Daha çox o mənim hal-hazırda valideyn olaraq anam üçün yəqin ki, önəmli bir gündür. Gövladı 35 yaşa sağ-salamat gəlib çatıb. Salamlayırıq burada. Ən böyük fərəh də elə
Yəqin ki, mən özüm, amma nəsə xüsusi qeydlər, plan belə, yəni elə də aram yox. Heç yerə getmirsiniz, dəvətli deyilsiniz, bunu bildik. Orxan, uğurlar arzulayırıq sizə. Çox sağ olun, çox sağ olun. İndidən təbrik edirik sizi. Təşəkkür edirik.